Bismillahirrahmanirrahim. At-Tarsul 20. 20. ders. 3. cildin 20. dersindeyiz. El-Fa'ilu. Fa'il. Yani fa'il barədə 2. dersdir. Yani 1. dersi keçmişdik. Bu da 2.dir. İştəra. Aldı. Ləffə. Bükdü. Nəsitu. Unutdum. Xacil tu. Xəcalət çəkdim. Ər-Rəğifu. Rəğif. Yani çörək batonu və ya baton çörəyi. Nuqudun nuqud yəni nəqd sözünün cəmidir, pul mənasını verir. Pullar, yəni cəm formada pullar. Xaliyatun boş, xali mənasını verir. Qadın cinsdədir. İki cinsində olduğu da xalin. Əl artikli işlənilmişdə əl xali. Amma əl artiklisiz olduğu da xalin formasında olur. İki cinsində qadın cinsində xaliyatun. Yəni xali, yəni boş mənasını. Əbi'u satıram fe'l muzaridir, yəni satıram. Fəttəşə axtardı. Ədfə'u ödəyirəm. Dəf etmək, uzaqlaşdırmaq kimi mənalarda da işlənir. Burası burada dərsdə ödəyirəm mənasında gəlir və ödəyirəm. Təxəyyərtu heyrət etdim. Ərğifətu əmin bu rəğif sözünün cəmidir, yəni baton çörəkləri mənasında. Əs-səmənu yəni səmən, yəni qiymət, dəyər mənasında. Lə bəsə aleykə, yəni eybi yoxdur. Ərədtu səbəhə əmsi ən əştəriyə şeyən minəl xubzi. Əradtu istədiyim və ərada fiili ki var, yəni istəmək mənası verir. Bu cür sonuna, yəni zəmir birləşdirdikdə, yəni məsələn tətu və ya ti kimi, yəni də zəmirlər birləşdikdə sonu dəl hərfi sukunlandığına görə və əlif də sukunlu hesab edildiyinə görə iki dənə sukunlu hərf, yəni iltiqa sakinin yarandığına görə əlif düşür. Ərada olur ərattu. Yəni istədiyim sabahə əmsi. Yəni dünən səhər, yəni istədiyim ən əştəriyə almaq. Ən məsdər adatı əştəri normalda sonu zəmmə düşürdü bunlarda. Əştəri olurdu. Amma fəthə qeyd edilir. Fəthə qeyd edildiyinə görə ənə görə fəthəli olub. Ona görə fəthə üzərində yazılır. Ən əştəriyə şeyən minəl xubzi. Yəni hərfən tərcüməsi, yəni çörəkdən bir şey, yəni almaq istədim. Yəni çörək almaq istədim. Yəni buradakı min bəyaniyə olmalıdır. Yəni deyir çörək almaq istədim. Fəzəhəbtu ilə suqi və bazara getdim. Vəqaftu ində bai'il xubzi. Və çörək satanın, bəiə satan, satıcıya deyilir, satıcı satan. Elə həmin qeyd etdiyimiz məsələn ismi faildir. Məsələn satan ismi fail demiş ki, mücərrəb fiillərdə fa'ilun vəznində düzəlir. Çörək satanın yanında durdum. Vaqaftu, yəni durdum, dayandım, durdum. Bazara getdim və çörək satanın yanında durdum. Qultu lahu və ona dedim. Bikam tabi'u rəğifə minəl xubzi. Deyir ki, kəm neçə deməyiydi? Sual ədatı idi. Bikam olduqda, yəni bi ilə işləndikdə neçəyə mənasını verir. Yəni bikam, yəni neçəyədir? Yəni tabi'u, yəni satırsan. Tabi'u, yəni neçəyə satırsan? Rəğif. Yəni baton çörəyi, minəl xubzi, yəni elə bunu baton çörəyi kimi tərcümə edə. Yəni baton çörəyini neçəyə satırsan? Fəqalər rəculu və kişi dedi. Səmənur rəğifi riyalun və nisfu riyali. Deyir, yəni baton çörəyinin qiyməti real və nisfu real, yəni bir real yarıma. Realun və nisfu real, yəni bir real yarım deməkdir. Yəni bir real yarımadır.
Yani arasında bu cür realla, yani yarım sözün arasında vav da gəlməlidir. Yani vav gəlibdir gördüyünüz gibi. Yani bir real yarmadı. Yani Batur Sorayının qiyməti. Qultu dedim. Hasanan, hasanan yani yaxşı mənasını verir. Yaxşı. Ə'tini sittata ərğifətin. Mənə 6 sittata ərğifətin, yani 6 baton çörəyi ver. Ə'ti. Aslında ə'ta fiili ki var. Vermək, əta etmək. Bunun əmr formasıdır. Əfələ yufuilu, yani ifəal vəznindədir. Ə'ti. Aslında ə'ti sonunda y hərfi də olmalıdır. Sadəcə olaraq o demişik ki, y hərfi yani qeyri-salim hərflərdən olduğuna görə bu sonu sukunlandığıda o ya hərfi düşür. Burada əmrin sonu sukunlu olduğuna görə ya hərfi düşübdür. Əqdi ni-dəki ya burada məni bildirir. Yəni mənə ver, yəni 6 dənə baton çörəyi. 6 baton çörəyi ver mənə. Əxadəl bə'i'u sittətə der, satıcı 6 baton çörəyini mənə, daha doğrusu satıcı 6 baton çörəyini götürdü. Və ləffəhə fi qitə'atin minəl varaqi. Və onu yani kağız parçasına büktü, yani kağız parçasında büktü. Fi qitə'at parça hissə mənalandı, yani parçasında, yani minəl xubzidə, minəl varaqda ki, yani kağız mənasında. Yani kağız parçasında büktü, yani o çörəkləri. Və qaddəməhə iləyə və onu mənə təqdim etdi. Ərədtu ən ədfəə səmənə və qiyməti, yani çörəyin qiymətini etdi. Qiyməti ödəmək istədim. Ən ədfəə, yani ödəmək istədim. Vəraətu yədi fi ceybi vədir. Əlimi yedi, yani əlimi fi cibi de, yani cibime yani koydum, varra koymak mənası, yani koydum, yani əlimi cibime saldım. Fəvəcət tuhu xaliyən və onu boş gördüm. Vəcə da tapmaq mənasını verir, görmək mənasını da işlənir, yani onu deyir boş gördüm. Xaliyən, dedi ki, kişi cinsində bu xalin olurdu, amma fəthə olduqda fəthə yazılır, axı demişik, fəthə yazılır. Və ona görə fəthədə yə təzən elə bir qayıdır öz yerinə. Yə düşmüşdü. Xalin, məsələn, adlı halda olduğu da xalin olurdusa, məsələn, fəthəli olduğu da yə təzdən yazılır, olur xaliyən. Deyir, onu boş, yəni halda, yəni boş gördüm onu. Fəttəşdu fi cuyubi kullihə deyir, fəttəşdu, yəni axtardım, fi cuyubi, yəni ciblərimi, yəni ciblərimin içərisini axtardım, fi kullihə də, yəni onun hamısını, yəni hamısını, yəni ciblərimin deyir hamısını axtardım. Fəmə vəcəddu şeyən minəl nuqud və yəni pul tapmadım, şeyən minəl nuqud, yəni deyir pul tapmadım, yəni cibimdə pul tapa bilmədim. Mə də, yəni inkar ədatıdır, yəni deyir pul tapmadım. Əh, əhdəki, yəni elə əh, yəni əfsus mənası. Yəni əfsus. Ləqad nəsitu məhfəzatən nuqudi fil mənzili. Məhfəza, yəni pul qabına deyilir. Nuqud da ki, düzü pul sözünün cəmdir. Yəni elə pul qabı kimi tərcümə edir. Yəni bir pul qabımı mənzildə, yəni evdə unutmuşam, yəni unutdum. Yəni mənzil, yəni ləqad da ki, yəni burada artıq, yəni təkid ədatıdır. Yəni deyir, pul qabımı mənzildə unutmuşam. Xacil tu minər raculi, kişidən xəcalət çəkdim. Və təxəyyərtu fi əmri və işimdə heyrət etdim. Və əlimə raculu mə bi və deyir ki, mə bi, yəni mə burada mə bi, yəni o şey ki, yəni məndə, yəni baş verir. Yəni məndə olanı yəni bildi. Yəni mənim halımı, yəni məndə olanı bildi. Yəni bildi ki, yəni mənim pulum yoxdur da. Yəni mənim halımı yəni bildi ki, yəni alimə bildi. Fəqalə li və mənə dedi. Nəsitə məhfəzətə nuqudikə. Sən deyir ki, yəni pul qabını unutmusan. Pul qabını unutmusan, la ba'sa aleyka, yani la ba'sa aleyka, yani eybi yoxdur. İhmil xubzaka
çörəyini götür və ya apar mənasında da işlədə bilərik. Yəni götür və ya apar. Vəsət tədfə'u thəmənəhu iləyyə qadən. Deyir ki, onun qiymətini mənə sabah ödəyərsən, sətədfəu ödəyərsən, sə burada gələcək zamanı bildirir. Yəni tədfəu da yəni ödəyərsən, yəni sabah deyir onun qiymətini mənə ödəyərsən. Sayfaya. Təmrinu dərsil 20. 20-ci dərsin çalışması. Ulkur fa'ila kulli fi'lin fil qata'ati sabiqati. Deyir, əvvəlki hissədəki hər bir fiilin failini qeyd et. İstəmil, orada keçid üçün kəsrə verilib. İstəmil əfəalələ ətiyyətə fi cümələn وعين فاعل كل فعل فيها استعمل yani istifade etmek, işletmek manasında. Deyir aşağıdakı əfəaldakı yani fiilləri işlət yani cümlələrdə. Yani deyir aşağıdakı fiilləri cümlələrdə işlət. وعيندكي yani müəyyən et. Oradakı yani o cümlələrdəki oradakı hər bir fiilin failini müəyyən et. Ayin də əmr formada yani müəyyən et. Bu da fa'ilə kulli fi'lin. Bunlar yani üçü də bir-birinə izafə olunub. Yani muzafdır. Yani kulli sözü burada muzafın ilə yani izafənin ikinci tərəfidir. Bu da fi'lində ona izafə olunaraq yani sonuncu tərəfidir izafənin. Buna yani izafət zənciri deyilir bu cür izafətə. Vaqafə durdu, əradə istədi, yəni feillər dedikdə yəni bunları nəzərdə tutur. Yəştəri, yəni alır mənasında, yəştəri alır. Yəbi'u satır, ətə verdi, yəni əta etdi, verdi. Qaddəmə təqdim etdi, ləffə bükdü, varağa qoydu, nəsiyə unutdu, xacilə xəcalət çəkdi. Təhəyyərə heyrət etdi, əlimə bildi, həmələ daşıdı və ya götürdü, götürmək, aparmaq kimi mənalarda da işlənir. Dəf etmək, uzaqlaşdırmaq kimi mənalarda da verir, yəni ödəmək mənası da var, burada dəstə ödəmək mənası da gəldi, ödədi. Əcibə ənil əsilətil ətiyyəti, aşağıdakı suallara cavab ver. Lima zahabtu ila suqi bazara nə üçün getdim və lima vaqaftu inda bai və satıcının yanında nə üçün dayandım durdum çörək satıcının yəni bai il xubzi yəni çörək satanın yanında nə üçün durdum Mə qultu libə'il xubzi. Deyir, çörək satana nə dedim? Yəni, çörək satıcısına və ya nə dedim? Və mə qaləli. Və o da yəni mənə nə dedi? Mə fə'lə bə'il xubzi bə'də ən qultu. Lahu a'tini sittata arghifatin. Ma fa'ala yani çörək satan nə etdi? Yani açan ba'da an qultu yani ona dedikdən sonra ba'da an sonra mənasını verir və özündən sonra mazi feili gəlir. Bu cürlə mazi feili gəlir. Yani sonra mənasını verir. Ba'da an qultu lahu a'tini yani deyir ki çörək satana yani mənə 6 baton çörəyi ver dedikdən sonra nə etdi? Yani çörək satan nə etdi?
وما قلت أنا بعد أن قدم إلي الخبز der çorayı mana takdim ettikten sonra ne dedim? Hal alim al bai'u ma hasala li hasala yahsulu fiili var. Bu li harfi cariyle işlendikte başına gelmek, üz vermek manalarını verir. Yani deyir, yani ne ki yani benim başıma geldi. Yani mən burada ismim olsun. Yani ne ki benim başıma geldi. Yani onu satıcı bildim. Yani benim başıma geleni, yani mənə üz vereni satıcı bildi mi? Hal samaha liyal bai'u bi akhdhil khubz çörəyi götürməyə de satıcı çörəyi götürməyə mənə icazə verdi mi? Səməhədə, yəni icazə vermək, imkan vermək kimi mənalarda, yəni icazə verdim, yəni satıcı çörəyi götürməyə mənə icazə verdi mi? Burada lüğət qeyd edilib, ləffə, bükdü, iştara, aldı, rağif, baton çörəyinə deyilir, çörək batonu. Əbi'u, satıram, ədfə'u, ödəyirəm, lə bəsə aleykə, eybi yoxdur, nəsitu, unutdum, xacil, xəcalət çəkdim, xaliyyətun, boş, qadın cinsindədir. Fəttəşa axtardı, təxəyyərtu, heyrət etdim. Dərs burada sona çatdı, salamat qalın.